Azərbaycanda tanınmış meyxana ustadlarından olan Vüqar Birəcərli həyatını itirib. 33 yaşlı gənc şair uzun sürən xəstəlikdən sonra vəfat edib. O yaşadığı Biləcərli qəsəbəsindəki qəbirsanlığında dəfin olunacaq. Allah rəhmət eləsin. Həm yuxarında qalıb qəlbidə arzusu olubdur belə mən ağlı ki mövzusu. Neçə eşqi çəkib eşqi tərazusu. Ən ağır da o 72 nəfər gəldi. Ən ağır da o 72 nəfər gəldi. Əlini məzhəliyən kəslər olubdur dahi Adına qurban olum cümlə cahanın şahı Fatihə surəsinin səncə nədir miftahi O məhəbbət və vəfa nöqtəsinin badur adı O məhəbbət və vəfa nöqtəsinin badur Sözü başdan başa bir mənadur Özü gülzar səfa içrə gülü rənadu Əlin inkar eləyən kimsə vələd zinadu Bu zinadan və vələddən məni agah eləsən Bu zinadan